Aydın mənim əzizlərim, kanalların lideri olan lider kanalına baxırsınız. Sizin səhə canlı efirdə öz işinə başlayır. Və bugünkü verilişimizin qonağı İsveçrənin Beynəlxalq Ayçay Təşkilatının Azərbaycan üzrə tədris qrup rəhbəri, implantan klinikanın rəhbəri, tibb elmləri namizədi Cabbar Həsənovdur. Sabahınız xeyir olsun. Sağ olun. Xoş gəlmişsiniz, doktor. Həftənin birinci günüdür. Təbii ki, sizə və bizə baxan tamaşaçılara hər birinizdə işlərinizdə uğurlar, müvəffəqiyyətlər arzu edirik. İnşallah bu həftəni də çox gözəl əhval-ruhiyyə ilə, çox şad xəbərlərlə, gözəl işlərlə bitirərik, düzdürmü? Və mənim əzlərim, canlı efirdə isə təbii ki, bizə qoşula bilərsiniz və implantan klinikanın rəhbərinə öz suallarınızla müraciət edə bilərsiniz. Hər zaman söylürəm ki, dişlərinizdə hər hansı bir problem varsa, gözəl gülüşə sahib olmaq istəyirsinizsə, sağlam, qəşəng dişlərə sahib olmaq istəyirsinizsə, yeganə düzgün ünvan implantan klinikası da hər birinizə tövsiyə edərdim ki, məhz bu klinikaya müraciət edəsiniz. Və mövzumuz bir diş olmayan zaman implantların tətbiqi. Telefon nömrəmiz 012-518-06-dır. Artıq bu nömrəyə zəng edə bilərsiniz və canlı efirdən Cabbar həkimə öz suallarınızla müraciət edə bilərsiniz. Amma icazənizlə birinci sualı mən sizə verim, doktor. Ümumiyyətlə, bir diş çıxarılıbsa, onun yerinə implant etmək mümkündürmü? Təbii, mümkündür. Amma ilk öncə tamaşaçılarımızı salamlayıram. Buyurun, sabahınız xeyir olsun. Və mən də hər həftəni sizlə başlayıram. Buradan bir biz də enerji alıram. Təbii ki, hər həftənin birinci günü səhər-səhər mən bura birinci gəlirəm. Birinci qonağımız sizsiniz. Və sizlə bir yerdə tamaşaçılarla ünsiyyətdə olandan sonra adam özündə bir rahatlıq hiss eləyir. Mən də böyük qürur hissi duyuram. Valla inanın, təşəkkür edirəm ki, hər zaman, hər həftənin birinci günü verilişimizi sizinlə başlayırıq. Və çalışırıq ki, tamaşaçılarımıza lazım olan informasiyaları çatdıraq. Onlar öz dişlərinin problemlərində yanlışlıqlar yaşamasınlar. Çünki itirdiyimiz hər diş, diş də təbii ki, orqanizmin, bizim bədənimizin bir parçasıdır. Bəli. İtirilmiş hər diş orqanizmin bir parçasını itirmiş oluruq və sonra bunu bərpa eləmək üçün çox çətin bir yollar keçməli oluruq. O yüzden yaxşı olar ki, itirməyək və ya dişi də itirmişiksə bunu doğru yolla bərpa eləyək. İtirəndən sonra dişləri ən doğru yol və sizin də dediyiniz kimi implantasiyadır. Hı hı. Və sual verirsiniz ki, bir dişi bərpa eləmək mümkündür mü implantlarla? Bəli, mən indi operatorumuzdan xahiş edərdim ki, bir ekranda bizim bu şəkil görünsün. Buyurun. Və burada bir diş itirilib və hər şey məhz birdən başlayır, məhz birincidən başlayır. Təbii ki, sağlam çənə, sağlam dişlər, amma insan öz dişlərini itirirsə, hər şey birincidən başlayır. Çünki adətən, köhnə qaydalarının bildiyiniz kimi, bir diş itirilirsə, onun dalınca sağını, solunu, yonaq, bəli, bunları da körpə altına salaq ki, buranı bərpa eləyək. Təbii ki, insan bu dişi bərpa eləmək zorunda, məcburiyyətlə. Bəli. Amma sağdakı, soldakını yonmaq da məcbur deyil. Hı-hı. Biz yonmaya bilərik. Məsələn, bu indi ekranda görünən dişlər hansı təbii dişdir, hansı süni dişdir söyləməsi belə çətin. İndi mən biraz geri getsəm, yəni o prosesləri geridən başlayıb göstərsəm, yəni hər kəsə aydın olacaq ki, burada hansı diş implantdır, hansı diş süni dişdir, hansı diş təbii dişdir. Və burada göründüyü kimi üçüncü dişdir, yəni bizim hər zaman kılıq söylədiyimiz dişdir, itirilib. Bu çox ağızda çox mühüm dişlərdəndir. Dişlərin təbii ki, hamısı mühümdür, amma kılıqların özünə məxsus yeri var. Və bu bir diş itirilib, elə şəkildə də hiss olunur ki, cavan adam. Və bu bir dişin yerinə bir implant yerləşdirilib və bu da bunun rentgen görüntüsü. Hı hı. Bu da təbii ki, ümumi görüntü, yəni Həli. Dişlərin bərpasından sonrakı görüntüdür. Amma indi düşünək ki, bu bir dişi bərpa eləmək üçün biz sağdakı və soldakı dişi yonmalıydıq ənənəvi qaydalarla. Hı hı. Və o yüzden bu nə qədər gözəl, rahat və sağlamdır. Dişin boynundakı diş ətləri, diş ətinin rəngi belə, bax bu nahiyələrdə görünən dişin ətrafındakı diş əti papillaları, Həli. Hər şey yerində. Dişin boynunda hər şey gözəl, rəng gözəl, heç bir fərq yox və tam sağlam bir mühit. Heç bir dişdə yonulmadı. Hı-hı. O yüzden təbii ki, bir dişin itirilməsindən sonra implantların tətbiqi olarmı mümkün sualına mütləq vacib lazımdır, mən söyləyərdim. Doktor, çox üzr istəyirəm, tamaşaçımız xəttə gözləyir bizi və sizə sualı var, gəlin ona eşidəyin. Sabahınız xeyir olsun, alo. Sabahınız xeyir. Salam xanım, buyurun, eşidirik sizi. Başlayayım, mənim sualım həkmədir. Buyurun. Hər birinizi salamlayıram. Təşəkkür edirik, biz də sizi. Mənim 27 yaşım var, dişlərim çox tez qırıqlanır da, demək olar, qırılır. Blok koydururam, o da tez düşür. Də qırılır, diş qırılır, blok da ondan bərabər düşür. Bilmək istəyirdim bu nə ilə bağlıdır. Bir də plomplar deyirlər fərqli olur, qiymətlərcə də fərqlidir. Onun fərqliliyi nədən ibarətdir? Bir də ki, plombun üstündən qapaq qoydurmaq olar və yaxud yox. Olarsa onun nə cür xeyri var ya yoxdur? Plombun geç düşməyinə onun təsiri varmı? Sualınız olacaq mı?
doktor? Məncə hər şey aydındır. Təşəkkür edirəm sağlığınız üçün. Genişdir. Sağlığınız aydındır. Bəli. Dişlər təbii ki çürüyüb plomb qoyulur və plombdan sonra xanım söyləyir ki, ya təkrar çürümə olur və ya təkrar plombun düşməsi olur. Bəli. Və ya plomb qoyulmuş dişin üstünə qapaq qoymaq olar mı? Bunların hamısı mümkündür. Diş çürümüş diş, mən həmişə söyləyirəm, sağlam bir diş çürüyürsə, plomblanmış diş də çürüyə bilər. Bəli. Amma bu daha belə tez-tez olmamalıdır. Əgər toxumalar, çürümüş toxumalar tam təmizlənirsə və bu plomblama zamanı tam təmizlənməlidir. Tam təmizlənirsə, normal bir plomb qoyulursa, o plomb orada uzun müddət yetməlidir. Və söylədiyiniz kimi, materialların da böyük əhəmiyyəti var. Və təbii ki, qiymətlər onsuz da fərqlidir. Bu barədə hər şeyin, dünyada olan hər bir şeyin keyfiyyəti də fərqli olur, qiymət də fərqli olur. Bu qiymət məsələsində mən çox toxunmaq istəmirəm, çünki efirdə bunların izahı mümkün deyil. Bəli. Amma təbii ki, əgər bir kariyes, çürümüş bir diş normal işlənərsə, bunun işlənmə texnologiyaları var, qaydalar var, bu da həkimə aid. İşlənirsə və normal səviyyədə keyfiyyəti olan yaxşı materialdan bir plomb qoyulursa, mən əminəm ki, bu uzun müddət gedəcək. Bəli. Amma bir şərtlə. Orada plomba göstəriş varsa, yəni bütün çürümüş dişləri plombla bərpa eləmək hər halda məsləhət görülmür. Plombun öz təyinatı, öz göstərişi var. Və bu dişlər daha çox çürüdükdə və ya dişlərin venirlərlə və ya qapaqlarla və ya inlay, onlay biz konstruksiyalar deyirik, bunlarla da bərpası var. Yəni, variantlar çoxdur. Hər bir dişin çürüməsi, nə qədər çürüməsi, hansı nahiyyədə çürüməsindən asılı olaraq həkim buna qərar verir. Əgər bu etapı da keçmiş isə, plomblanıbsa və diş çox çürüyübsə, dişin divarları çox nazik qalıbsa, plomb artıq yararsız kimi görünürsə, təbii ki, plomblamadan sonra onun üzərinə dişlərin qapaq altına salınması məsləhət görülür. Və qapaq altında olan plombun düşməsini də soruşdu. Amma qapaq altında plomb düşə bilməz, oradan çıxa bilməz. Yalnız qapaq çıxdıqdan sonra bu çıxa bilər. Bəli. Təbii ki, qapaqlar da müəyyən etapda lazım olur. Biz dişlərin tamlığını, o nazik qalmış divarların qırılmaması üçün bu qapaqlardan da müvəffəqiyyətlə istifadə edirik və dişi tam üstündən bildiyiniz kimi hər tərəfdən bağlayır və dişi sınmağa, dağılmağa, təkrar çürüməyə qoymur. O yüzden xanım məncə həkim və klinika seçimini düzgün eləsə bu problemləri həll eləmiş olacaq. Mənim əzizlərim, hər birinizə məsləhət görərdim ki, öz sağlamlığınızı, yəni dişlərinizin gözəlliyini, sağlamlığını və ən əsas evladlarınızın dişlərini məhz implantların klinikasına etibar edəsiz. Hər zaman söylürük ki, verilişimizin məqsədi peşəkar həkimlərlə və gözəl klinikalarla, peşəkar klinikalarla tanış etməkdir və implantların klinika məhz bu klinikalardan biridir. Əgər dişlərinizdə hər hansı bir problem varsa, ekranlarda gördüyünüz telefon nömrələrə zəng edib müraciət edə bilərsiniz. Və canlı efir vasitəsilə təbii ki, Cabbar həkimə öz suallarınızı verə bilərsiniz. Telefon nömrəmiz 012-518-06-dır. Amma vaxtımızı çox almaq istəmirəm. Və doktor, ikinci suala keçid alaq. Siz dediniz ki, implantın tətbiqi mümkündür. Mümkündürsə, bunun üstünlükləri nədədir? Baxın, Ali xan, siz mənə xəbər eləmişdiniz ki, yəni belə bir mövzunu seçmişəm. Və mən də çalışdım biraz ona uyğun olan xəstələrimizdən şəkillər qoyum, rencinlər qoyum və tamaşaçılarımıza əyani bir şeylər göstərə bilim. Çox gözəldir. Yeri gəlmişkən sizə təşəkkür edirəm bu görüntülər bəli, üçün. Bəli, burada da tamaşaçılara da daha aydın olacaq. Bu rencində görünən biz bu 11-ci dişdir, yəni mərkəzi kəsici dişdir. Bu diş artıq çıxarılmasına qərar verilib. Çünki bəli, dişin çökündə sorulma var, iltihab var. Artıq bu dişin müalicəsi imkansız. Və bu diş çıxandan sonra belə bir maraqlı keys göstərmək istəyirəm. Yəni çıxandan sonra birbaşa bura implant yerləşdirilib və bu hissə, bu görünən hissə implant. Bunun üstündə bir sanki bir ara kəsmədən sonra dediyimiz sağalma başlığı deyilən bir başlıq var. Bəli. Bu bağlanıb. Bu nə üçündür? Yəni bizim üçün dişlər üçün, gözəllik üçün estetik baxımdan bu diş ətlərinin, bu papillaların əhəmiyyəti çox böyükdür. Bəzən insanlar diş düzəldir, deyir, diş ətimdə yerində olsun. Bəzən deyil, yəni hər zaman bunu istəyirlər, xüsusilə ön tərəfdə. Və bu papillalar bizim üçün çox əhəmiyyətlidir. Və dişin boynunda təbii ki, dişlərin çırpaq görünməməsi üçün, təbii görüntünün olması üçün bunlar çox önəmlidir. O yüzden biz implantı yerləşdirəndən sonra birbaşa onun üzərinə healing cap dediyimiz, sağalma başlığı dediyimiz başlığı qoyuruq və o diş implantın sağında və solunda görünən diş ətlərini çox böyük miqdarda qoruyub saxlamış olur. Əgər belə bir aparılmasa belə bir iş, bu diş əti yatacaq,
orada bir çökəklik yaranacaq. Diş ətlərinin, dişlərin arasında olan diş əti papillaları, diş əti məməcikləri deyirik. Bunlar da əriyib gedəcək və artıq gözəllikdən, estetikadan heç danışa belə bilməyəcəyik. O yüzden yani bunlar itməsin deyə həmən implant yerləşdirilməsindən sonra xüsusilə ön bölgədə sağalma başlıqlarını bağlayırıq. Bu bizə gələcəkdə lazım olan diş əti məməciklərini, papilla dediyimiz bunları verir və ya qoruyub saxlayır. Təbii ki, olanları əvvəl də söylədiyim kimi qoruyub saxlamaq çox mühümdür. İtirəndən sonra bərpa eləmək çox çətin olur. Amma əlimizdə ikən qorumaq lazımdır. O yüzdən yəni çıxan dişi, dişi birbaşa çıxardıq, implant yerləşdirdik və üstünə sağalma başlığı, forma verici bir diş ətlərini forma verici bir başlıq qoyduq. Və bu yüzdən də belə bir, bu da bunun diş düzəlmədən sonraki rengeni və bu da bunun görüntüsü. Təbii halı. Yəni yenə bundan əvvəlki o keyslərdə də göstərdiyim kimi, pasientimizə də göstərdiyim kimi, insan bəzən özü düşünür ki, görən bu implant burada hansıdır? Bəzən bizim xəstələrimiz o qədər təbii olur ki, implantlar. Bəzən o qədər gözəl alınır ki, seçilmir belə. Bəzən qonşu diş məsələn ağrıyır. Yəni sizə bir problem olur. Cərrah deyir implantım ağrıyır. Barmağı ilə də göstərir ki, bu dişim ağrıyır, bu implantım ağrıyır. Və biz ona izah edəndə ki, yox, implant bu deyil, bu birisidir. Onlara da belə heyrətlə gəlir ki, yəni mən bunu dəyişik saldım mı? Yəni o qədər yəni insan özü ağzına dişləri belə dəyişik salır. O yüzden yani her bir zamanında aparılmış əməliyyat, her bir zamanında aparılmış müalicə çox böyük effektiv təsiri var. Yəni əlimizdəkiləri itirmiriksə, onları qoruyub saxlayırıqsa, çünki təbiət bizə hər şey verib. Gözəllik verib, sözsüz verib. Amma bunu qorumaq lazımdır, saxlamaq lazımdır. İtirəndən sonra bərpa eləmək olur, amma biraz çətin olur. Bu cür gözəlliyi tutmaq üçün, yəni biraz zamanında addım atmaq məncə lazımdır. Doktor, icazənizlə növbəti zəngi də qəbul edək. Sabahınız xeyir olsun, alo. Salam xanım, buyurun, sualınızı verin. Sizi də salamlayıram. Təşəkkür. Sizi də salamlayıram. Çox sağ olun. Mənim sualım odur ki, protezim köhnəlib, aşağı protezi saxlaya bilməmişəm heç vaxta. Dişim yeri yer, yer. İndi nəsə əlac ola bilər ona, təzədən üzr istəyirəm. Sual aydındır mı? Təşəkkür edirəm, minnətdarı zənginiz üçün. Çox sağ olun zənginizə görə. Yəni, hər dəfə belə bir suallar çıxanda mən implantları doğrudan bir xilas edici kimi görürəm. Nə mənada? Yəni, mən biraz köhnə həkiməm də. 1986-cı ildən həkim işləyirəm. Və onda hələ implantlar bizim respublikamızda yox idi. Bəli. Aşağı çəniyə, yəni bu cür insanlara, çoxdan bəri dişlərini çıxartmış insanlara protez düzəldirdik. Pasient hər dəfə gəlir. Bu çox tanış bir mənzərədir. Bu cür protez gəzdirən insanlara və bütün protez düzəldən həkimlərə. Çox tanış bir mənzərədir. Pasient gəlir. O qədər gəlir ki, narazıdır. İnsan ömrünün yarısını az qala poliklinikada keçirdi. Və hər dəfə də şikayətlə gəlir ki, həkimə ki, protezim ağzımda dayanmır. Adamda günah yoxdur. Adam neynəsin? Normal gülümsəmək istəyir, normal yemək istəyir. Bəli. Beş adam içərisində, askıranda, öskürəndə istəmir protezi ağzından çıxsın. Bu tam normal insanın istəkləridir. Amma bunu da əməl eləmək lazımdır. Çənə atrofi olduğu üçün, çənə sümüyü əridiyi üçün, yatdığı üçün doğrusu bir şey eləyə bilmirdik. Elə biz də gündə biraz pasienti yola verirdik və iş bitirdi. Amma indi belə deyil. İndi o çənəyə ön tərəfdə yetər ki, iki dənə normal implant yerləşdirməklə o pasient artıq o protezini ağzından çıxarda bilmir. Çox çətinliklə çıxardır. Və təbii ki, biz söylürük ki, implantlar sizin protezi çox möhkəm tutacaq. Bəli. Attachmentlərlə, iki dənə düymə ilə, paltarların üstündə olan o knopka deyirik, düymə deyirik, bat-bat deyirik, bilməm nəsə bir şey. Və o cür bir şeydir. Onunla protez çənədə olan implanta bağlanır və o qədər möhkəm fiksasiya əldə olunur ki, və pasient özü bəzən, bir pasientimiz söylədi ki, mən bunu qaşıqla çıxardıram. Ay Allah, təbii, çıxardım. Amma o insan ki, danışanda ağzından hər dəfə düşürdü o protez. Çox ona kompleks yaradırdı. Deyirdi, mən deyir, protezdən şikayətçi deyiləm, mən saxlayaram protez, mənim üçün normal. Amma deyir, bu dursun ağzında, dursun ki, mən bunu da saxlayayım. Yəni, o şeydən sonra, implantlardan sonra o qədər möhkəmdir ki, bizim yanımıza gələndə mən o pasiyentə söylədim ki, indi çıxardım, deyir, mən bunu çıxardım, mənim üçün qaşıq lazımdır. Təbii ki, mən çıxartdım və hər dəfə söylürük ki, yetər ki, hər dəfə yeməkdən sonra rahat şəraitdə protezi çıxardır, təmizləyir, yenə taxır yerinə və ömrü boyu heç bir o protezdə söylədiyi tərpənir, laxlayır, askıranda çıxır, öskürəndə çıxır, güləndə qorxa-qorxa görürəm ki, birdən protezim çıxar. Bütün bu problemlər bir məna şəkildə arxada qalır və gözəl-gözəl insan öz həyatına davam edir. Xanım, tövsiyə edirəm ki, o cür bir implantları eləyəsiz və sınayasız. Ümid varam ki və inanıram ki, çox-çox razı qalacaqsınız və mənə də dua eləyəcəksiniz.
Təbii ki, implantın klinikaya hər birinizi dəvət edirəm, müəlliməzlərim. Telefon nömrələri ekranda görürsünüz. Sadəcə olaraq, heç olmasa, indi bilirəm, bəziləri deyəcəklər ki, məndə dişlərimdə problem yoxdur, ehtiyac yoxdur. İndi onun ehtiyac hər zaman ola bilər. Sadəcə olaraq, nömrəni qeyd eləyin, sizdə qalsın. Ailə üzvlərinizdə, tanışlarınızda kiməsə lazım olsa gözəl bir stomatoloji klinika, siz də o yaxşılığı edərsiniz, deyərsiniz ki, məndə var gözəl bir klinikanın telefon nömrəsi, implantın klinikaya zəng elə və dişlərində heç bir problem artıq olmayacaq. Doktor, bəs bu cür müasir, bu siz dediyiniz üsullar, yəni bu tətbiq olundan sonra ola bilərmi ki, gecələr heç bunlar çıxarılmasın, ancaq yeməkdən sonra çıxarılsın, yuğulsun və təzədən ağza qoyulsun? Bəzi insanlar çıxan protezləri gecələr çıxartmır, amma çıxarmaq yaxşıdır. Toxumalar bir rahatlıq tapır, bəzən deyirlər nəfəs alır. Bəli. Təbii, biraz özlərini toparlayır, bərpa olunur və çıxarıb məncə yatmaq çox yaxşıdır və bu toxumalara da müsbət təsir edir. Hər halda çıxarsalar yaxşıdır. Doktor, söylədiniz ki, bir dişdə problem varsa bir implant yerləşdirir. Bəs hansı hallarda, misal üçün, bu ətrafda olan dişlərə də implant yerləşdirilməlidir? Çünki, misal üçün, bu düzdür, implant deyil, amma mən sizə söyləmişdim verilişlərin birində ki, problem var idi. Bir dişlə ətrafda olan bütün 6 dişi çıxarıblar və yenidən bir dişi bərpa etmək üçün 6 dişi yonub, 6 diş yenidən təzələnib. Yəni, bu o qədər də normal deyil. Ay, nə gözəl görüntüydü, doktor, o dişlər çox gözəl idi. Təbii, siz implantlarla istədiyiniz qədər dişi bərpa eləyə bilərsiniz, amma çıxan bir dişin yerinə bir implant yalnız bir çöhlü dişlərdə olur və bu uyğun sayılır. Amma çox çöhlü dişlər çıxarılırsa, yəni iki çöhlü, üç çöhlü dişlər çıxarılırsa, say dəyişə bilər burada. Yəni, bu sualınızda mən belə başa düşdüm. Yəni, çox diş çıxarılırsa, təbii ki, ona uyğun həkim qərar verir. Burada mən neçə implant yerləşdirə bilərəm. Məsələn, burada aşağıda sol tərəfdə bu diş yenə çıxarılmalıdır. Diş tamamən çürüyüb və çöhlərində də qranilomalar var, böyük qranilomalar var. Ciddi dəyişikliklər var. O yüzden bu dişin qalması artıq xeyir deyil, zərər verir. Bəli. O yüzden bu diş çıxarılır və gördüyünüz kimi həmin çıxarılmış dişin yerinə iki implant yerləşdirilir. Burada bu dişin təbiətdən iki kökü var. Dişin malyar dişidir, yəni çeynəmə dişidir. Çeynəmə səhti böyükdür. Bu dişlərə çox böyük çeynəmə təzyiqi gedir. O yüzden etibarlı olsun deyə bəzən belə çıxarılmış dişlərin yerinə iki implant yerləşdiririk. Və bu da çox effektiv olur. O yüzden yani bu da yani həkimin qərarı. Təbii ki harda bir, harda iki. Amma sözsüz ki, deyirəm, bir çöhlü dişlərin yerinə bir implant, amma iki çöhlü dişlərin yerinə bəzən bir, bəzən iki implant yerləşdirmək mümkündür və bunu da təbii ki, gördüyünüz kimi qoşa implant, bu rengen şəklidir. Və bu qoşa implant bu pasientimizə uzun illərdir ki, xidmət eləyir və eləyəcək də. Yer gəlmişkən bir dənə şey yadıma düşdü, uzun illər dedim. Bir həftə əvvəl bir pasientimiz gəlmişdi. 14 il əvvəl bizə implant eləyib, gedib. Burada olmayıb və mən onu heç görməmişdim gəlib və onu görəndə çox sevindim. Çünki çox uzun bir zamanda bizim implantımız gəzdirir. Görən necədir vəziyyət deyə özümə də maraqlı gəldi. Rengen elədik. İnanırsınız ki, sanki keçən həftə implant qoyulmuş. Pasient hiciyeniyə çox ciddiymiş. Çox ciddi və dəqiq əməl eləyir. Dişlərini bir-bir yoxladım. Çox hər şey təmiz, hər şey ideal səviyyədə yerində. O yüzdən o qədər uzun bir zaman içərisində pasientin implantlarında heç bir dəyişiklik olmamış. Və bir də təbii ki, keyfiyyətli implantlar, bir də təbii ki, icra, onu yəni, yerləşdirən həkimin işi. Yəni, bu bir kompleks halında, bu bir, hər şey bir yerdə olanda gözəl olur və 14 il sonra pasientimiz görəndə və görəndə ki, implantlar və dişlər heç bir dəyişiklik olmadan tam gözəl bir şəkildə. Mən gələn dəfə adımda qalsın, o rengini mən burada göstərərəm, yəni 14 illik yəni, nəticəni. Yəni, o implantlar əminəm ki, 1-14 ildə sürəcək. Bəlkə 1-14 ildə sürəcək. Allah bilir yəni. İmplantların keyfiyyəti və təbii ki, həkimin peşəkarlığı. İlk öncə vacib budur. Mənim əzlərim, canlı efir vasitəsilə öz suallarınızla Cabbar həkimə müraciət edə bilərsiniz. Telefon nömrəmin 012-510-3806-dır. Doktor, əgər anadan gəlmə bir diş yoxdursa, implant yerləşdirmək mümkündürmü və nə zaman bunu etmək olar? Təbii, bu anadan gəlmə dişlərin olmaması, ən çox da yan kəsici dişlər deyirik. Ön tərəfdə, yuxarı çənədə daha çox rast gəlinir. Və bu dişlər olmayanda, təbii ki, qonşu dişlər hərəkət eləyib, gəlib o boşluğu doldururlar. Bəli. Amma boşluğu doldururlar, bəzən yarım doldururlar, bəzən tam doldururlar. Amma nə qədər doldursa da, dişlərin
bildi, hamının da bildiği kimi içi mərkəzi diş mərkəzdə durur. Hı-hı. Sonra yan kəsicilər durur. Sonra kılıqlar durur. Və bunların hər birinin özünə məxsus forması var. Əlbəttə. Gözəllik bu formanın davamlı olmasındadır. Əgər bunlar yan kəsici diş gəlib mərkəzin yerinə oturubsa, artıq bu ya kılıq gəlib yan kəsicinin yerinə oturubsa, artıq bu gözəlliyi biz əldə edə bilməyəcəyik. O yüzden burada artıq bircə işləyirik. Ortodont işə başlayır və hər bir dişi öz yerinə aparır. Bilmem, efirdə indi görünürmü bu rengin? Və burada artıq hər dişi öz yerinə apardıqdan sonra burada bu gördüyümüz yerlərdə yan kəsicilərin yeri açılmış olur bizim üçün. Və bu yan kəsicilərin də yerinə biz implantlar yerləşdiririk. Və bu cür yerləşdirilmiş implantlar təbii ki, müəyyən gözləmə vaxtından sonra onların üst detalları bağlanır. Biz bunları abatmenlər deyirik. Və bu onun rengin şəkli. Və bu da yenə dişlərin hazır forması. Yenə də, məsəl üçün, hər kəs, mən bunu əvvəldən göstərsəydim bu kadrları və soruşsaydım ki, bax burada hansı təbii dişlərdir, hansı bizim implantın üzərində olan süni dişlərdir və yəqin ki, çətindir demək. Əlbəttə. Həkim belə bunu çətinli çəkir, deyə bilməz ki, burada hansı dişlər süni dişlərdir, hansı dişlər təbii dişlərdir. O yüzden yəni, o çox effektivdir. Xüsusilə, yəni, söylədiyim kimi, o adətən bu gənc yaşlarında olur dişlərin bu cür düzülməsi, bəli, sıraya düzülməsi, itirilən dişlərin bərpası, breketlərlə müalicə. Təbii ki, müəyyən yaş həddindən sonra olur və bu da gənc yaşlarında bitir. Əgər gənc yaşlarında 2 dənə itirilmiş yan kəsicləri üçün biz 4 dənə dişi yonacaqsa, bir 16 deyim, 18 yaşında deyim bir insanın ya 20 yaşında bir insanın 4 dənə ön dişini yonub dişlər düzəldəcəksə, artıq müəyyən bir yaş dövründə o dişlərin hamısını itirəcək. Əlbəttə. O yüzden yani bu implantların da bu sahədə, yani ortodontlarla bircə tətbiqi çox böyük effekt verir. Doktor, təşəkkür edirəm. Son verilişimizin sonuna gəldik, çatdıq. İnşallah növbəti verilişlərimizdə söhbətimizi davam etdirərik sizinlə. Mənim əzizlərim, studiyamızın qonağı Azərbaycan Implantologiya Cəmiyyətinin sədri İsveçranın beynəlxalq ITI təşkilatının Azərbaycan üzrə tədris qrup rəhbəri, implantın klinikanın rəhbəri, tibb bilimlərinin həmzadi Cəbbar Həsənov idi. Mən sizinlə sağollaşıram. Sizinlə mənim əzizlərim sağollaşmıram, çünki qısa bir reklam blokundan sonra biz davam edəcəyik. Studiyamızın qonağı həkim, androloq, terapevt olacaq. Gözünüz bizdə olsun. Daha bütün yeni qoşulan tamaşaçıları salamlayıram. Sabahınız xeyirli, gününüz hər zaman uğurlu olsun. Mənim əzizlərim, sizin səhətə baxırsınız, biz canlı efirdəyik. Studiyamızın qonağı Dr. Can Polad Klinikanın rəhbəri, Ukrayna Androloqlar Assosiasiyasının üzvü, Ukrayna Andrologiya üzrə tibb elmləri namizədi, terapevt androloq Can Polad İmanovdur. Sabahınız xeyir olsun. Səbəsiz. Xoş gəlmişsiniz, doktor. Çox sağ olun. Və bugünkü mövzumuz, biz bugün urogenital infeksiyalardan danışacağıq mənim əzizlərim, amma mövzumuza keçid almamışdan öncə qısa bir klinika haqqında məlumat verim, sonra sözü verəcəm doktora. Demək, Dr. Can Polad klinikası Təzə Bazarın arxasında yerləşir, yəqin ki, artıq hamınız bunu bilirsiniz. Klinikada həkim qəbulu pulsuzdur mənim əzizlərim və bəzi müayinələrə endirimlər var təbii ki, Can Polad doktor bu haqda daha ətraflı bizə məlumat verəcək. Və əgər siz 050 və 051 abunəçiləriysizsə, anonim qalaraq 6929 yığıb Dr. Can Poladla öz problemlərinizi, səhətinizdə olan problemlərlə bölüşə bilərsiniz. 6929 yığaraq, anonim qalaraq. Və Binəqədi əhalisinə artıq şad bir xəbər var. Binəqədi rayonunda Dr. Can Polad klinikanın filialı açılıb və bütün Binəqədi əhalisi 50% endirimlə yararlana bilərlər və müayinələrdən, müalicədən keçə bilərlər. Doktora söz verəcəm, doktor daha ətraflı bu haqda danışacaq. Və canlı efirdə isə təbii ki, həkimimizə mövzumuzla bağlı müraciət edə bilərsiniz. Telefon nömrəmiz 012-518-06-dır. Klinikanın internet səhifələri də
da var. Doktorcanpolat.az və Facebook səhifələri də bəyənə bilərsiniz. Buyurun, doktor. Çox sağ olun. Təbii ki, bizim artıq uzun müddət davam edən klinikamızda həkim qəbulunun pulsuz bu aksiya davam edir. Yaxmanı, sidin və spermogramanın müayinəsi tamamilə pulsuzdur. Eyni zamanda bizim bugün Binəqədi rayonunda yaranan filialımızda da həkim qəbulu eynilə olduğu kimi yaxma, sidi və spermogramanın müayinəsi tamamilə pulsuzdur. Xanımlarda da yenə həkim qəbulu yaxma və sidiyin müayinəsi pulsuzdur. Eyni zamanda Binəqədi ahalisi üçün bütün müayinələrdə 50% indirim var. Yəni ki, bunu rayon icra hakimiyyətinin dəstəyi ilə biz o klinikanı qurduğumuz üçün rayon əhalisinə deyək ki, biz bu endirimləri edəcəyik, etmişik daha doğrusu. Ona görə də hörmətli dinləyicilər, hörmətli tamaşaçılar, siz bunlardan yararlanın və vaxtında müayinəyə cəlb olunun ki, gəlin ki, bu nə qədər erkən xəstəliklərin üzərinə düşürürsünüzsə, o qədər də xəstəlik çox asan tabi olur və nəticə uğurlu olur. Hörmətli dinləyicilər, hörmətli tamaşaçılar, mən bugün sizlərə urogenital infeksiyalarla bağlı, yəni silik cinsiyyət sisteminin infeksiyaları ilə bağlı istəyirdim ki, söhbət açam. Yəni bu infeksiyalar hansı ki, silik cinsiyyət sistemində yaşayırlar və uzun müddət illərlə yataq salırlar. Çox vaxt tamamilə simptomsuz, yəni heç bir şikayətsiz, əlamətsiz baş verir, gedir bu xəstəlik. Sonda orqanizmin nə zaman immun sistemi aşağı düşür, orqanizmin nə zaman ağır stres qəbul edir, nə zaman deyək ki, infeksiyanın sayı artır, çoxalır orqanizmdə və onda bu zaman demək, orqanizmdə 10 illərlə gizlənən infeksiyalar deyək ki, burada baş qaldırır və demək, fəsadlar verir. Ən çox mən bugün bunların sayı çox olsa da, genital infeksiyaların 25-ə qədər sayı olsa da, mən əsasən bunları sadalardım ki, trikomoniozdur, gonokokdur, köbələk, mikoplazma, roplazma, sitomegalovirus, gerpes, və eyni zamanda dəyərdik ki, qardinirilla və s. Ancaq bugün mən istəyərdim gələk, xüsusən tibdə hətta buna üç bacı deyilir, mikoplazma, uroplazma və xlamidiya. Bunlarla bağlı insanlara söhbət açam. Çünki bu xəstəlik, bu üç infeksiya insan orqanizmisində ən çox silik cinsiyyət sistemində silik yollarının sistiti və kişilərdə kişi sonsuzluğu, xanımlarda xanım sonsuzluğu və eyni zamanda sistit həm də xanımlarda yaradır. Daha sonra deyək ki, polartritlərdə çox vaxtı oynaq mayesində deyək ki, uroplazma, bəzən orada mikoplazmanın tapılması, xlamidiyanın tapılması, eyni zamanda gözdə dəfələrlə demiş ki, konektiviti xlamidiya verə bilir, deyək ki, sidik yollarında sisti verə bilir və eyni zamanda oynaqlarda ağrıları verə bilir. Və burada mikoplazma isə çox vaxt deyək ki, ağız boşluğunda respirator forması var ki, mikoplazmanın bu hava damcı yoluyla da çox vaxt yayıla bilir və deyək ki, boğazda badamcıqların iltihabını və faringiti yaradır. Eyni zamanda ağır formada pneumoniyanı verə bilir və burada demək istəyərdim ki, bu infeksiyalar eyni zamanda insan orqanizmisində daha böyük ağır fəsadlarla gətirib üzləşdirir. Hörmətli tamaşaçılar, bunlardan yayınmağın yolu ildə bir dəfə minimum klinikanı düzgün seçərək, mütəxəssisi düzgün seçərək profilaktik bir müayinədən keçməkdir. Çünki uroplazma, mikoplazma bunlar ən yeni infeksiyalardır. Yəni 20-ci əsrin 80-ci illərində aşkarlanmış infeksiyalardır və bu infeksiyalar demək bunlar ilk dəfə olaraq qadınlarda tapılmışdır, daha sonra kişilərdə tapılıbdır. Və bu deyək ki, mikoplazma, uroplazma viruslardan tək hüceyrələrə keçid olan bir mikroorqanizmidir. Və burada deyək ki, bunlar eyni zamanda ən böyük bəlası oradadır ki, bunlara çox vaxtı həkim alimlər qeyri-spesifik infeksiyalarla, yəni bizimlə birgə yaşayan infeksiyalarla eyni formada bəzən bunu belə nəzərlər. Çünki mikoplazma, uroplazma olan insan hələ bunun xəstəsidir deyil, o daşıyıcı kimi demək olar ki, 10 il, 15 il infeksiya bədəndə qalır və heç bir fəsad vermir. Gözləyir orqanizmin nə zaman bu zorlanaraq immunitetdən düşəcək, ağır bir xəstəlik mi keçirdəcək, ağır bir stres mi qəbul edəcək, yorğunluq mu yaranacaqdır və onda bu infeksiyaların sayı başlayır artmağa və bunun sayının artması ilə problemlər başlayır.
ilk öncə nəyi verə bilir? Demək bu, bəzən olur ki, infeksiya bədənə daxil olundan sonra uroplazma və mikroplazma 3 gün, bəzən 20 gün, bəzən 1 ay, bəzən illərdən sonra demək olar ki, silik yollarında sistitin başlaması baş verir. Və bu zaman silik ifraz zamanı göynəmə, yandırma, ağırların olması və eyni zamanda demək istəyərdim ki, az-az 40-40 tesisi deyə getmələr və eyni zamanda kanal boyu güclü ağırların olması və bu gətirir, bununla qurtarmanın yolu çox çətin olur və çox vaxtı bu infeksiyanı kişilərdə ələlxüsusən tapmaq çox çətin olur. Xanımlarında bunların asan tapılır, amma kişilərdə bunu tapmaq anatomik olaraq bunu mütəxəssislər gözəl bilir ki, onun kanalın uzun olması və s. görə burada demək olar ki, bunu tapmaq çətin olur. Və eyni zamanda bilməliyik ki, uroplazma, mikroplazma kişilərdə də sonsuzluğu verir, xanımlarda da sonsuzluğu verir. Yəni, bu sidik kanalını kişilərdə ön hissəsindən arxa hissəyə, oradan prostatik hissəyə gəlir, daha sonra toxum kisəsinə, xayartmına və xayalara. Və bunlar gələrək spermatozoidlərə yapışır, həmən demək olar spermatozoidlərin hərəkətlik faizini aşağı salır. Onlara mane olur spermatozoidə yapışaraq uroplazma və ya mikroplazma, bunlar yapışaraq onu hərəkət etməsinə mane olurlar. Daha sonra demək olar spermatozoidləri məhv edirlər, onların yaş sayını azaldırlar. Demək həmi aktivlik fazi düşdü aşağı, həm sayı düşdü aşağı. Çox vaxt bu demək əlamətlərlə spermatozoidlərin sayı və hərəkətliyi ilə rastlaşanda deyək ki, çox vaxt bunu yanlış diaqnoz qoyulur varikosellə. Çünki bəzən ola bilər ki, bu infeksiya ilə yanaşı varikosell birinci, ikinci dərəcəli ola bilsin ki, həmən insanda var. Amma bunu əsas törədən səbəb deyək ki, mikroplazma, uroplazmadır. Bunu axtarmadan, bunu deyək ki, müayinə etmədən həmən demək olar ki, varikosellik kəsirlər və bununla problemi iki qat ağırlaşdırırlar. Ona görə hörmətli tamaşaçılar, mən istəyərdim siz biləsiniz, əgər belə bir məqamla rastlaşdınızsa, sizə dedilər ki, sizdə spermatozoidlərin sayı və hərəkətli faizi aşağıdırsa və yaxud tək ola bilər say yaxşıdır, hərəkətli faizi yalnız aşağıdır, yəni aktivlik aşağıdır, zəif hərəkət çoxdur, uşaq olmur ailədə, onda düşünməliyik ki, ilk öncə bu infeksiyaları axtaraq. Çünki bu infeksiyaların olması demək olar ki, bu birbaşa hərəkətliyi azaldır. Ona görə bir çox ailələrdə deyək ki, xarici ölkələrdə ilk öncə hamiləliyin planlaşdırılması zamanı ilkin olaraq mikroplazma, uroplazmadan profilaktik müayinə və müalicə götürürlər, sonra hamiləliyə qərar verirlər. Çünki mikroplazma, uroplazma həmi hamiləliyi məhv edərək uşağı ana bətnində inkişafdan saxlaya bilir və yaxud da uşağı sala bilir. Bunu bir dəfə həmlik bilmək lazımdır. Ancaq təəssüflər olsun ki, bunu çox vaxtı diaqnozunu qoymaq çox çətin olduğu üçün bunların çətinliyi oradadır ki, bunlar demək uzun müddət əlamət vermir. Xəstənin şikayəti olmur. Xəstə heç bir şikayət etmir və bu ancaq hamiləlik baş verirsə, görürsən ki, burada hamiləlik inkişafdan qalır. Görürsən ki, burada hamiləlik deyək ki, 2 aylıq, 3 aylıq inkişafla qalma ilərisi, bəzən 2 aylıq, 3 aylıq, 4 aylıq uşaq öz-özünə açılış olur, uşaq düşür. Bilirsinizmi? Bunları olan ailəni mütləq bunlara yoxlamaq lazımdır. Ancaq təəssüflər olsun ki, bu zaman ola bilir ki, genetik problemi yoxlayırlar. Ola bilir ki, burada qan uyğunlaşma problemi yoxlayırlar. Ola bilir ki, burada deyək ki, digər infeksiyaları yoxlayırlar. Heç uroplazma, mikroplazmanı çox ciddi bir demək olar ki, infeksiya kimi qəbul etmirlər və onu deyək ki, konkret yoxlayıb ona qarşı müalicə vermək etmirlər. Mən məsləhət bilərdim ki, o ailədəki deyək ki, belə problemlər yaşanır, inkişafdan qalma və yaxud düşük problemi, öz-özünə açılış problemi, burada bu zaman nə etmək lazımdır? Mütləq mikroplazma, uroplazmaya profilaktik müayinə və heç çıxmasa belə profilaktik bir müalicə götürmək lazımdır. Çünki bunların aparılmırsa, hörmətli tamaşaçılar, bilməlisiniz ki, bu problemdən azad ola bilirsiniz. Ona görə də bir çox ailələrdə görürsən, mənə müraciət edirlər, deyirlər, doktor, bəs birinci hamiləlik oldu, 2 aylıq düşdü, ikinci hamiləlik oldu, 4 ay saxladıq, düşdü, 4-cü hamiləlik düşdü, 5-ci hamiləlik düşdü, bilirsinizmi? Və burada mən baxıram ki, çox vaxt burada heç mikroplazmanı, uroplazmanı yoxlamayıblar. Ola bilər sitomegalovirus gerpizi, bunlar da verə bilir. Amma bu birsiləri də yaddan çıxartmaq olmaz. Bunlar demək olar daha ağır patologiyalar törədir və burada bunun müalicəsi taktikası da mən danışacağım yalnız dərmanla deyil.
burada diagnozu düzgün qoyandan sonra artıq tapdın, burada əkmək lazımdır. Deyək ki, silik yollarına material götürmək, burada deyək ki, qadınlarda uşaqlıq yolundan, uşaqlıq boyundan material götürmək lazımdır və onu əkmək, antibiotik əsaslığını tapmaq, daha sonra müalicə vermək lazımdır. Ancaq təsirlər olsun ki, bunu etmirlər, insanlar bunu bilmir və bu hamiləliyə icazə verirlər. Özü də mən dəfələrlə demişəm ki, bir ailədəki bir dənə hamiləlik inkişafdan qaldı və yaxud da burada hamiləlik öz-özünə düşük baş verdi 3 aylıq, 4 aylıq. Burada 1 il 6 ay hamiləliyə təkrar icazə vermək olmaz, qorunmaq lazımdır. Və bu 1 il 6 ay ərzində yatmaq yox, gedib müayinə, müalicə, klinika düzgün seçmək, tapmaq, mütəxəssisi tapmaq. Hər iki cütlük bəzən uşaq hamiləlik baş verib, ancaq uşaq 2 aylıq, 3 aylıq ya inkişafdan qalıb və yaxud da ki, deyək ki, burada öz-özünə düşük olub. Heç kişiyi axtarmırlar, deyirlər kişidə hər şey yaxşıdır, çünki burada artıq hamiləlik baş veribdir. Hamiləlik olmasaydı problem kişidədir. Yanlış və qeyri-düzgün nəticə və belə bir problemlə o ailə heç və qutara bilməz. Kişi gedir, spirtli içkisini içir, öz üçün yaşayır, gəzir. Xanım yazıqda müalicələr götürür, illərlə müalicə götürür, təkrar hamiləlik yenə düşür, təkrar hamiləlik yenə düşür, yenə inkişafdan qalır və bu cür demək olar ki, ailələr əziyyət çəkirlər. Və sonda təəssüflər olsun ki, bəzən xanımlar burada zorakılığa məruz qalırlar. Bəli. Onları boşuyurlar ki, burada sən hamilə qala bilmirsən, uşağı saxlaya bilmirsən, uşaq inkişafdan qalır, uşaq düşük olur, səndə də problem, həmən xanımı deyək ki, boşuyurlar, həmən xanımın ailəsini dağıdırlar. Bilirsiniz, bu cür problemlərlə mən dəfələrlə rastlaşıram. Ancaq burada kişini çətinliklə də olsa gətirib çıxardır, kişi boynunu almır, xəstəndir, məndə şey yaxşıdır. Bəli. Doktor, o da hamiləlik baş verir, bu uşağı saxlaya bilmir. Bilirsiniz, bu cür düşüncə tərzinlə, bu cür fikirlərlə qətiyyən razılaşmaq olmaz. Çünki uşaq problemində mikoplazma, uroplazma, sitomegalovirus, gerpes və ya digər urogenital infeksiyalar, xlamidioz özü varsa, burada hər iki cütlük ola bilər ki, kişini müayinə edirlər, qeyri-savadı normal olmayan yarımçıq mütəxəssislər kişidə mikoplazmanı, uroplazmanı tapırlar, xanımda tapırlar. Kişiyə müalicə vermirlər, evet. Deyirlər səndə şey yaxşıdır, xanıma müalicə verirlər. Ancaq bilmirlər ki, həmən o mənim dediyim yarımçıq mütəxəssislər, özləri özünə paqon qoyan mütəxəssislər, bunlar bilmirlər ki, kişini də müalicə etmək lazımdır. Orada ola bilər ki, infeksiya görünməsin, ola bilər ki, orada tapılmasın. Bu demək deyil ki, kişidə heç nə yoxdur. Və bu xanım da havadan deyək ki, bu mikoplazma düşməyib. Burada demək cinsi yolla bunu bilməlidir bir kəs ki, mikoplazma, uroplazma sırf cinsi yolla keçir. Xanımda varsa kişiyə keçir, kişidə varsa xanıma. Birini müalicə etməklə bu nəticəni əldə etmək mümkün deyil. Və ona görə də ikinci bir yolu isə mikoplazma, uroplazmanın anadan təbii yolla doğuş zamanı uşağa keçməsidir. Və uşağın cinsiyyət üzvünə mikoplazma, uroplazma keçə bilər. Eyni zamanda demək olar ki, badamcıqlarına və ağız boşluğuna keçə bilir infeksiya. Təbii doğuş zamanı anadan uşağa ötürülməsi var bunun. Bunun deyək ki, məişət yolu ilə ötürülməsi yaxud qeyri-cins yolu ilə ötürülməsi problemi yoxdur. Yalnız mikoplazmanın respirator forması hava damcı ilə keçə bilməsi yolu var. Bilirsinizmi? Bu infeksiyaları bu cür bunu bilmədən bunlara yarımçıq müalicə vermək ailələr əziyyət çəkir. İnsanları bunu yeritmək başına lazımdır ki, əksər infeksiyalar bunu mütəxəssislər gözəl bilir. Əksər infeksiyalar kişidə tapmaq çox çətindir. Xanımlarda san tapılır. Bəli, əgər bir ailədəki problem varsa, orada kişini yoxlamaqla tamamlanmaq olmaz. Burada mütləq xanımı da müayinə etmək lazımdır ki, xanımda tapılması infeksiyanın daha asan, daha rahatdır. Ancaq burada birində varsa, hər iki cütlüyə mütləq müalicə vermək lazımdır. Və orada hələ mən digər məqamlar var ki, kişilərlə mənim bir xüsusi söhbətim olur. Onları edirəm ki, yəni bu bilməlidir ki, bu infeksiyadır, bu hardansa yenə qayıda bilməlidir. Bundan uzaq olmaq üçün uşaq istəyiriksə, səmimi bölüşüb, səmimi danışıb, səmimi müalicəyə girişmək lazımdır ki, burada nəticə əldə olsun. Ancaq təsirlər olsun ki, buna qeyri-ciddi yaxınlaşan insanlar, ailələr əziyyət çəkirlər, insanlar əziyyət çəkirlər, bu problemlərdən uzaq ola bilmirlər. Ona görə də hörmətli tamaşaçılar, mən istəyirdim biləsi, əgər ailədə bu cür demək olar ki, uşaq problemi varsa, hamiləlik baş vermirsə, uroplazma, mikoplazma, xlamidoz bunu dəfələrlə demişik ki, infeksiyon səbəbin 40-50%-i, bəzi alimlərin fikrincə 60% infeksiyanın bu 3 infeksiyanın üstünə düşür. İnfeksiyon səbəbli sonsuzluq.
Çünkü bunlar demek olar ki orqanizmi de asan ki tapılmır. Çok çetinlikle tapılır. Bunları demek 10 klinikada yoxlanırlarsa onun birinde belki ciddi üzerine düşmekle tapmak olar. Eğer mende xəstə gelir burada deyir ki doktor 3 dəfə hamile kalmışıq, 2 dəfə hamile kalmışıq, öz-özünə düşük olubsa və yaxud burada deyək ki, inkişafdan qalıbsa uşaq, mən o ailəni xüsusi artıq onlarla danışıq edirəm, onları yormaq, provokasiya etmək, onları demək olar ki, gəzdirmək, hərləndirmək, orqanizmi hər hansı bir demək olar ki, ağır yorğunluğa duçar etmək, orqanizmin immun sistemini zəiflətmək, bu zaman bəli, həmən mikroplazma çıxır üzə, həmən uroplazma çıxır üzə, əsl səbəb çıxır orada. Ancaq insanlar bunu bilmirlər, gedirlər, yoxluyurlar, deyirlər, doktor, hər yerdə mayından keçmişik, bir arxivi tökürlər qarşımıza. Bax, burada görürsənmi, heç nə yoxdur, gül kimiyik, tərtəmizik, amma bizdə belə bir hadisə var, 4 dəfə hamiləlik baş verib, 4-ü də inkişafdan qalıb, 4-ü də deyək ki, özü düşübdü, yaxud və s. Bu cür problemləri olan ailələrdə hansı şikayətlər olur? Mən istəyirəm qısaca onu deyəm. Buyurun. Xanımlarda su rəng, şəffaf rəngdə, uroplazmada deyək ki, ifrazat olur. Maye su rəngində olur. Bunu bilmirlər. Kişilərdə də belə bir şey ola bilər. Bunu çox vaxtı prostat vəzi şirəsindən səhv salırlar. Bilirsinizmi? Burada bunları bilmək lazım. Daha sonra sidik ifraz zamanı bəzən soyuq olan zaman ağır bir deyək ki, həyəcan keçirdəndə az-az qırıq-qırıq test-testi deyək getmək yanma görmə. Sonsuzluğu olan insanlar, uşağı salan insanlar bilməlidirlər ki, bax, bu əlamət soyuğun nəticəsi deyil, həyəcanlanmanın nəticəsi deyil, gizlənən infeksiyanın nəticəsidir. Bax, onu üzə çıxartmaq lazımdır. Biz xəstə ilə mən söhbət edəndə, sualları qoyanda, suallardan mənə artıq aydın olur ki, burada 10 yerdə yoxlayıblarsa da mikroplazma, uroplazma tapa bilməyiblərsə də xəstədə şikayət varsa ki, ifrazat var, qaşınma var, göynəmə var, cinsi əlaqə zamanı güclü ağırlar olur bəzən. Ondan sonra burada deyək ki, sidik yollarında problemlər yaşanır. Burada həmən mən düşünürəm ki, burada gizlənən, üzə çıxmayan və tapıla bilməsi çətin olan mikroplazma, uroplazma gizlənibdir. Və bütün bu ailəyə də bu fəsadı, bu uşaq problemini bu veribdir. Burada demək olar ki, kişilərdə spermatozoidin sayının aşağı düşməsi, hərəkətli faizin aşağı olması və suallara uyğun olan kişilər özləri deyir ki, doktor, soyuq olanda, spirtli içki içəndə testosteronə gedirəm, göynəmə. Testosteronə getməsi var bu insanın. Spirtli içki onu üzə çıxardır, aşkarlı deyir, spirtli içəndə də gedirəm. Başqa vaxt getmirəm. Bilirsinizmi, bu cür düşünən insanlar, bu cür yanlış düşünən insanlar düşünməlidirlər ki, spirtli içkini içməklə testosteronə getmə, yandırma, göynəmə, acıdırma olmalı deyil. Soyuq dəydi mənə onunla deyil. Bunlar yalnız bu zaman orqanizmin immun sistemi aşağı düşür ki, bunlar çıxır ortaya. Ona görə də bütün tamaşaçılara mən demək istəyirəm. Hər bir kəs ki, bilməlidirlər ki, əgər bunlarda deyək ki, gözləndə ovcalanma, ovxalanma, qaşınma varsa, əsəb sistemində tarım varsa, yuxsuzluq varsa, bel ağrısı, bel üzülməsi varsa, baş ağrıları varsa deyək, bunlar deyək ki, ürək döyünmə, ürək çırpınmaları olur, köpü qazı olur, mədəbağırsa düz işləmir, diskomfort, disbalans olursa və eyni zamanda deyək ki, oynaqlarında ağrı olursa və bunlarda sistit problemi yaşanırsa və bunlarda deyək ki, bu insanlarda cinsi zəiflik olursa, cinsi aktın ağırlı olması olursa, bunların hamısı və bu vəziyyətdə olan insanlar deyək ki, bizdə heç nə yoxdur, mən dəfələrlə söhbət eləmişəm. Hər yerdə yoxlanmışıq, doktor, heç nə yox. Deyirəm, o arxivin qoy kənara, mənim suallarıma cavab ver. Ondan sonra mən baxıram ki, bütün bu sadaladığım simptomlar, hamısı bunlarda var, hər iki cütlükdə, heç olmasa 70% var. Deyirəm, bəs bu vəziyyətdə siz uşaq axtarırsınız, sizin özünüz görünə vəziyyətdəsiniz. Siz sevinin ki, belə bir vəziyyətdə uşağınız olmuyor. Çünki həmən uşağın özündə də müəyyən qüsur ola bilərdi. Yəni, bilirsinizmi, ondan sonra mənim müalicəmi götürən insanlar, deyir, doktor, biz indi başa düşdük ki, sağlamlıq nə deməkmiş? Neçə yerdə biz müalicə atmışıq, bizim bədənimizə sizin dedikləriniz, sadaladıqlarınız, bütün yuxunun düzəlməsi, əsəbin düzəlməsi, baş ağrının itməsi, biri deyir, faringitim var, biri deyir, uşaqlıqda ağaçdan yıxılmışam, 5 yaşında, 30 yaşı var, deyir, 5 yaşında ağaçdan yıxılmışam. Elə deyirlər ki, doktora deyir, onunla başın ağrısı, bilirsinizmi? Və s. və s. Çox məqamlar var ki, bunları biz onlara izah edirik, başa salıq, baş ağrısı edir, əlamətlərin hamısı yoxa çıxır və bundan sonra o özü bilir ki, sağlamdır. Və daha sonra isə demək olar ki, hamiləlik baş verir. Müalicə taktikası ilə gedir. Müalicəni yalnız dərmanla müalicə etmək insanlar bilin.
aparatlar ve dermanları birleştirmek, fizyoterapiyanı birleştirmek. Bizim reklam çarklarında görürsünüz ki hansı fizyoterapi aparatlarına biz onu veririk ve müalicede yüksek effekt verir ve yüzlerle bizim neticemiz var, hamilelikler baş verir. Mən məzlərimiz sağlamlığınızı ve aile üzlerinin sağlamlığını Dr. Can Polat Klinikasına itibar edə bilərsiniz. Sonsuzluqdan əziyyət çəkirsinizsə buyurun klinikaya müraciət edin. Dr. Can Polat, sizə təşəkkür edirəm, minnətdarım. Hər zaman marifləndirirsiniz bizim tamaşaçılarımızı, işlərinizdə sizə uğurlar arzu edirəm. Mənim əzlərim, mən Lalə Mustafayeva sizinlə bugünlə sağolaşıram. Bugündən etibarən efir vaxtımız səhər saat 11-dəndir. Sabah inşallah hər birinizi ekranın qarşısından salamlayacağım. Sağ olun və hər zaman sağlam olun.